Öten ildən fərqli olaraq bu il abituriyentlərə 2 dəfə qəbul imtihanında iştirak etmək imkanı yaradılacaq. Bu, bütün istiqamətlər üzrə qəbul imtihanlarına aiddir. Biz cədvəli elə qurmuşuq ki, abituriyentlərə keçən il belə imkan yox idi, biz verək 2 dəfə buraxılış imtihanından sonra 2 dəfə qəbul imtihanında iştirak etsinlər. Halbuki qaydalardan bu mümkün idi. Bu il biz nəzərdə tutmuşuq ki, bu şans veriləcək və bu şans təkcə abituriyentlərə, bakalavriyata qəbul olanlara yox, eyni zamanda da magistraturaya da qəbul olunanlara iyun ayında ikinci dəfə imtihan vermək şansı biz nəzərdə tutmuşuq. Siz onu cədvəldə görürsünüz. Rezidenturaya da birinci mərhələnin imtihanını iki dəfə vermək şansını biz öz cədvəlimizdə nəzərdə tuturuq. Amma bu yalnız cədvəldə nəzərdə tutulan imtihanlardır. İmtihanlar barədə əlavə məlumatlar Dövlət İmtihan Mərkəzinin sosial şəbəkə vasitələri izah ediləcək. Bu məqsədlə qurumun YouTube kanalı üçün 152 video hazırlanıb. Abituriyentlər üçün 152 video mövzular üzrə müxtəlif video mühazirələr hazırlayıb asmışıq, onlar tanış ola bilərlər. Müxtəlif sınaq imtihanları var, buraxılış imtihanları, qəbul imtihanları. Hamısını bizim kanalda, bizim Facebook'da onlar izləyə bilərlər və iştirak edə bilərlər. Hər dəfə biz bu imtihanları başlayanda metodiki tövsiyələri jurnalda dərc etməkdən başqa öz müxtəlif yollarla sosial şəbəkələrdə də biz öz xidmətlərimizi göstəririk. Bu ilki buraxılış və qəbul imtihanlarının tarixləri ilə bağlı hər hansı dəyişiklik pandemiya ilə əlaqədar karantin rejiminin yumuşaq və sərtləşdirilməsi qərarından asılıdır.